1385-ci ilin Xordad qiyamının 11-ci il dönümü, Güney Azərbaycan təşkilatlarının təmsilciləri və çox sayda soydaşımızın qatılımı ilə Almanın Köln şəhərində anıldı. Mərasim milli marşımız ilə başlayıb Şərifə xanım Cəfəri, Sabir Rüstəmxanlı, Mahmud Bilgin, Səid Əzizi, Əmir Mərdani, Əbülfəz Zorabçı, Əyaz Sürgün, Cavad Dərəxti və Salih Kamranının danışmaları ilə davam etdi.